Şuşada kulinariya festivalı keçirilir. Mayın 8-nə də Azərbaycanın mədəniyyət paytaxtında müxtəlif ölkələrin kulinarları bir araya gələcək. Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilən birinci beynəlxalq kulinariya festivalı Qarabağın gözəlliyi Azərbaycan xalqının qonaqpərvərliyini bir daha nümayiş etdirir. Festival barədə daha ətraflı məlumatı bizə canlı bağlantıda Şuşada olan əməkdaşımız Maya Sabir qızı çatdıracaq. Hər vaxtınız xeyir olsun Maya, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir. Sizi qədim diyardan, mədəniyyət paytaxtı Şuşadan salamlayıram. Bilirsiniz ki, işğaldan azad olunduqdan sonra Şuşa bir çox möhtəbər tədbirlərə ev sahibliyi edib. Bugün isə Şuşamız ləziz təamlar məkanına çevrilib. Belə ki, Şuşada birinci beynəlxalq kulinariya festivalı keçirilir. Burada həm yerli təamlarımız, milli mətbəximiz, həm də ki, xarici ölkələrin aşbazları öz milli mətbəxlərini təqdim edirlər və hal-hazırda gördüyümüz pavilyonlarda xarici ustalar öz yeməklərini təqdim edirlər və burada iştirak edən qonaqlarımız pavilyonlara yaxınlaşaraq yeməklərin tamlarına baxırlar. Bununla yanaşı xarici ölkədəki yəni tamlarla yanaşı həm də onların maddi və mənəvi dəyərləri də sərgilənir. Burada xüsusi ayrılmış pavilyonlarda incəsənət ustalarının iştirakı ilə bədii proqram təqdim olunub və ən əsası da onu qeyd edim ki, ilk dəfə Şuşada Qarabağ xalçaları sərgilənir və bununla yanaşı qonaqlarımıza xalçanın necə ərsəyə gəlməsi də təqdim olunur. Hələ ki, bu qədərdir. Kadrlarda da gördüyünüz kimi festivalda iştirak edənlər əylənirlər, qonaqlarımız tamaşaları izləyirlər, təamlardan dadırlar. Çox sağ olun Maya, ətraflı məlumata görə təşəkkür edirəm. Xatırladaq ki, bizimlə canlı bağlantıda Şuşada olan əməkdaşımız Maya Sabir qızı idi.